Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmənlər. İstiqlal günlük xəbərlərimizi görüşlərini qarşı alımız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qənəmsiz xıtanlar ekranımız olsun. Casusluq deyilərləri Germaniya bilən Xitay ötürüsüdəki ziddiyyətini küçəydi. Germaniya dairələri yana bir Xitay casusunu qolğa alğan bulub, Xitayğa çetişliq casusluq deyilərləri Germaniya bilən Xitay ötürüsüdəki ziddiyyətini barğan sürü küçəyitkən. Amerika vazının xəbər qılışca, Germaniyanın bir təftiş əməldarı 1-ci oktyabrdəki bayanatıda Germaniya dairələrinin bu həftə Xitay istihbarat orqanına çetişliq bir ayal Xitay casusunu qolğa alğanlığını, məzkur Xitay casusunun Germaniyanın əsaslıq aerodromdakı yük toşuş mərkəzinin uçurlarını başqa bir Xitay casusuna yetkizib veriş bilən ayıblanğanlığını bildirgan. Germaniya Federativ Təftiş əməldarının bayanatıda deyilishçə, məzkur ayal casus 30-cı sentyabr Germaniyanın şərqidəki Leipzig şəhərində qolğa alınğan. Bayanatda onun Xitay istihbarat orqanları üçün işləydiğanlıqı, aerodromğa mülazimət qıladığan Asia Obort şirkətidəki xizmət qolaylıqıdan faydalanıb, Xitay istihbarat orqanlarını aerodromdəki uçuş, yük toşuş və yolucular uçuru bilən təminləgənliki oturğa qoyulğan. Təftiş əməldarının eytişçə cinayət kumandari Leipzig Hali aerodromi qatarlıq bir qısım orullarını Asia Obort mülaziməti bilən təminləydiğan bir şirkətdə işləgən. Aerodromun əsaslıq xizmətləri yük və yolucu toşuşunu öz içə alıdıkən, amma əsaslıqı yük toşulduğan bulub yük tügünü deb atılıdıkən. Bayanatta aşkarılınışçə, məzkur Xitay casusu 2023 yılı 8-ci aydın bu yıl 2-ci ayının oturlarıqca Germaniyadaki Gojian isimlik bir Xitay casusu köp qetim uçur yetküzgən. Amerika Birleşme Agentliğinin eytişçə, Gojian 10 yıl Avrupa Parlamenti əzası Maximilian Krahnın yardımcısı bulub, Xitayını istihbarat uçuru bilen təminləş bilen ayıblanıb bu yıl 4-cü ayda qolğa alınğan. Bildirilişə, məzkur casusunun Xitayğa yetküzgən uçuri əsaslıqı Germaniya hərbi sənayət karxanlarına münasibətlik hərbi əsləhələr və şəxsi uçurlarını öz içə alıdıkən. Amma təftiş xadimləri bu casusunun Xitayını qandaq konkret uçurlar bilen təminləgənlikini aşkarlamıqan. Təftiş əməldarının eytişçə, sotki düşən bir günü casusunu qolğa eliş buyruğu çürgən bulub, saxçılar casusunun toralğısı və xizmət ornunu axtırğan. Hindistan, Xitay Hindistan çigra söhbətigi ihtiyaççan pozisiyada bolumiz, dedi. Hindistan Qoruqluq Armiyası Ştab Başlıqı Xitay Hindistan çigra söhbətidə ihtiyaççan pozisiyada bolubatqanlıqını təkidledi. Fransiya Xalqara Radiosunun xəbər qilishçə, Hindistan Qoruqluq Armiyası Ştab Başlıqı Upendira DVVD 1-ci oktyabrdəki sözüdə Xitay bilən bolğan çigra macirasını həl qilishinin söhbətki bağlıq ikənlikini, bunun yenili bir səzgür məsələ ikənlikini eytqan. Bloomberg xəbər agentliqinin xəbəriga asaslanğanda, bu əkval Hindistan Armiyasının pozisiyasının iki tərəfinin yıqınqı diplomatik bayanatıqı qarığanda texamı ihtiyaçan bolivatqanlıqını körüstü beridikən. Upendira DVVD 1-ci oktyabr yeni dehlide ötküzülgən bir fəaliyyətdə bu toqunuş Xitay bilən bolğan işənçinin bozuluşunu kəltürüb çıxardı. Gerçi çigra vəziyyəti muqim bolsumu, amma normal əməs. İşənçini yoxdış ən çox ziyan digən. Bildirilişə, Hindistan ştab başlıqının bu sözü yadro quralığı iki işki tərəfinin taşqı işlər ministrləri yıqında çigra söhbətinin ilgirikiki qarğanda ilgirilişigə aktiv signal bərgəndən kiyin oturğa qoyulğan. Xitay Müdafiye Ministerliği aldınqı həftə iki tərəfinin ixtilafını kiçiklədib, bir qısım çigra rayonlarından əskər çəkindiriş toğrusunda texamı kən ortaq tunuş hasılı qılğanlığını etqan edi. İşğaliyyət astıdakı Şərq Türkistan və Tibet bilən Hindistan çigrasının uzunluğu 3800 km bolub, nurğun bölüklərdəki çigra bölüş liniyəsi eniq əməs ikən. Şərq Türkistan bilən Tibetni öz zəmininin bir qismi deb dəva qılıbatqan Xitay çigra rayonunda Hindistan bilən çigra macirasını davamlaşdırğan. Dünya boyunca nüfusu ən köp bolğan Xitay bilən Hindistanın hər ikisi yadro quralığı igi bolub, İki tərəf 1962-ci ili çigra macirası və talaşdırtı səbəbidən qısqı müddətlik oruş qılğan. Şunundan kiyin iki tərəf əməli çigra kontrol liniyəsində üzlüksüz toqunuş və sürgülüşlərini başdan keçirib gəlgən. Cümlədən 2020-ci ili iyun ayında Ladakh rayonundakı əməli kontrol liniyəsində təmir qaltaq bilən qorallanğan Xitay armiyası san cəhətdə əvzəlliyi bilən Hindistan əskərlərə tuyuqsuz hücum qılıb 20 Hindistan əskərinin ölüşünü keltürüb çıxarğan idi.
Xitoy Kanada üstidan dunyo savdo tashkilotiga ariz qildi. Kanada Xitoyning to'kliq avtomobillari va metal mahsulotlariga tamojna beji qo'yganligi sababli Xitoy Kanada üstidan dunyo savdo tashkilotiga ariz sundi. Amerika vazining xabarida bildirilishicha, Xitoy savdo ministrligi 2 oktyabrdagi bayonotida Kanadaning Xitoy to'kliq avtomobillari va polat temir, alyumin mahsulotlaridan tamojna beji olganligi uchun Kanada üstidan dunyo savdo tashkilotiga ariz sunganligini aytgan. Amerika va Yevropa ittifoqidan keyin Kanada seyshanba kuni Xitoydan import qilingan to'kliq avtomobillarga 100% tamojna beji olishga boshlagan edi. Va avgust ayining oxirida Xitoydan import qilingan polat va alyumin mahsulotlaridan 25% tamojna beji oladiganligini e'lon qilgan edi. Xitoy savdo ministrligi axborot ishxonasi chorshanba kuni atiganda bu haqda e'lon qilgan bayonotida Xitoy dunyo savdo tashkilotiga Kanadaning bir taraflamalik holda savdo qo'g'dash qilmishlari ustidan ariz sundi. Hamda Kanadaning aloqador cheklash tadbirlariga qarshi tekshirish boshlandi deganlarni da'vo qilgan. Xitoy bayonotida yana Xitoy savdo ministrligi Xitoyning tamojna bejiga qattiq qarshi turganligini ta'kidlab, Kanadani ayrim davlatlarga ag'ishib, Xitoyni bostirishda ching turgan deb tanqid qilgan. Xitoy savdo ministrligi bu tadbirlar ikki davlatning iqtisodiy va savdo munosabatiga og'ir ta'sir ko'rsatib, yer shari sanoat va ta'minlash zanjirini qalaymaqonlashtiryapti deb jar solgan. Kanada bosh ministri Justin Trudeau bu yil avgustda yuqorida tilga olingan tadbirlarni e'lon qilgan Kanadaning bu harakatining Xitoyning yetakchiligidagi qasdan ehtiyojdan ortiq ishlab chiqarish siyosatiga qarshi turish ekanligini aytgan edi. Trudeau bayonotida yana Kanadaning Amerika va boshqa ittifoqdoshlari bilan davomli hamkorlashib, dunyoning har qaysi joylaridagi xayridorlarning Xitoyning nohaq jazosiga uchramasligiga kafolatlik qiladiganligini bildirgan edi. Husiylar Isroilning Yafa shahriga hujum qildi. Yamandagi husiylar Isroilning poytaxti Tel Avivga yaqin Yafa shahridagi muhim bir nishonga hujum qilganligini jakarladi. Turkiya ovozi radiosi xabarida bildirilishicha husiylarning bayonotchisi Yahya As-Siri bu haqda e'lon qilgan silliq bayonotida Isroilning Yafa shahridagi muhim bir nishonga uchqular orqali hujum qilinganligini bildirgan. U bu hujumning Isroiliya tarafidan oldi elinolmasdan ijro qilinganligini eskertib, Isroiliyaning G'azza va Livanga qaratgan hujumlari to'xtamog'icha bu hujumlarning davomlashadiganligini bayon qilgan. Isroiliya tarafi bo'lsa bu masala to'g'risida texicha hech qanday bayonot e'lon qilmagan. Yevropa ittifoqi Falastin-Isroiliya masalasida Guterresni qo'lladi. Yevropa ittifoqi tashqi munosabat va bexatarlik siyosati oliy vakili Josep Borrell Isroiliya qarshi elinmaydigan odam deb e'lon qilgan va bu davlatga kirishini cheklagan Birlashgan Davlatlar Tashkiloti bosh kotibi Antonio Guterresni to'liq qo'llaydiganligini jakarladi. Josep Borrell ommaviy o'rtoqlashish to'rbeti X hisobida bu to'g'riliq e'lon qilgan bayonotida Guterres duch kelgan nohaq hujumlardan va Birlashgan Davlatlar Tashkiloti insonparvarlik yordam xodimlarining Isroilning hujumlarida o'lib ketishidan to'liq afsuslanamiz ham buni qattiq ayblaymiz. Birlashgan Davlatlar Tashkiloti bosh kotibi Antonio Guterresning barliq to'qinishlarida bo'libmi O'rta Sharqda tinchlik o'rnatish yo'lida tinim topmay ko'rsatayotgan tirishchanliklarni to'liq qo'llaymiz dedi. Yevropa ittifoqi kengashining boshlig'i Charles Michelmo ijtimoiy taratqu hisobida e'lon qilgan bayonotida ham Birlashgan Davlatlar Tashkilotining tirishchanliklarini ham bosh kotib Antonio Guterresni to'liq qo'llaymiz dedi. Isroiliya hukumati O'rta Sharqdagi jiddiylikni darhol ozaytishni talab qilgan Birlashgan Davlatlar Tashkiloti bosh kotibi Antonio Guterresni qarshi elinmaydigan odam deb e'lon qilib, uning Isroiliyaga kirishini cheklagan edi. Birlashgan Davlatlar Tashkiloti bosh kotibi Antonio Guterresning bayonotida Isroilga boshqarildigan bomba qo'yib bergan Iranning ismini tilga olmaganligi va Tehronning hujumini bevosita ayblamaganligi ilgari surilgan edi. Guterres 1 oktyabr Iranning Isroilga boshqarildigan bomba hujumidan keyin e'lon qilgan bayonotida O'rta Sharqdagi to'qinishning doirasining kengaytirilishini ayblayman degan hamda darhol urush to'xtatilishi to'g'riliq chaqiriq qilgan edi. Hurmatli ko'rmadirmiz, shuna qilib bugungi xabarlarimiz bu yerda oxirlashdi. Ayting programimizni ko'rishguncha aman bo'g'aysizlar. Assalomu alaykum va rahmatulloh.